Növbəti dəfə özlərini ifşa etmiş oldu Azərbaycan hakimiyyəti və o cümlədən onun o sifarişli formalaşmış Milli Məclisi. Öz aləmlərində güya çox ağıllı bir gediş eləmişdilər ki, demək Azərbaycanın hər tərəfdən böyük beynəlxalq təzyiqlər var. ABŞ kongresmenlərinin bircə bəyanatında isə 58 nəfəri nəzərdə tuturam. Orada bir neçə həqiqətən də həqiqətə uyğun olmayan və erməni separatizmini, mövqeyini ifadə edən müddialar var. O müddialardan tutaq, bütün yerdə qalanları unutturaq, öz aləmlərində çox ağıllıca davranmışlar. Amma yenə də bütün o hədləri saxlaya bilmədiklərinə görə özlərini gülünc üzünə qoydular. Azərbaycan Milli Məclisinin ABŞ-a sanksiyalar təyin etməyə qalxması, xüsusilə də bilirsiniz o Xarici İşlər Nazirinə olan müraciətdə ki, həmin sazişlərdən imtina olunmaq təklif olunurdu o 43 deputat tərəfindən. Orada bilirsiniz nədən söhbət gedir. Azərbaycanla ABŞ arasında silah alqı satqısı haqqında saziş. Yəni, belə çıxır ki, Azərbaycan çox dəhşətli ABŞ-a silahlar satacaqmış və bundan sonra artıq Milli Məclisin sanksiyasından sonra ABŞ çox pis vəziyyətdə qalacaq, o silahları Azərbaycan ona satmayacaq. Görürsünüz, necə gülünc vəziyyətə qoyublar ölkəni. Yazıq deyilmi bu ölkə? Niyə onu bu gülünc vəziyyətə qoyursunuz? Deməli, söhbət burada ABŞ-ın Azərbaycana hansısa silahlar satmağından gedə bilər. O da konkret mümkün deyil, çünki demək, saziş var, daha doğrusu sanksiya var Azərbaycana qarşı. Amma heç olmasa bir hüquqi baza var ki, nə zamansa o sanksiya qaldırılandan sonra biz ABŞ silahlarını ala bilək. Daha gedib Çinin, Rusiyanın mənəvi və fiziki cəhətdən köhnəlmiş silahlarını yox. Məsələn, qardaş Türkiyə kimi biz də günün birində ABŞ-dan silahlar ala bilək. Amma bunlar indi güya onu ləğv eləməklə ABŞ-ın evini yıxıblar. Görürsünüz özlərini necə gülünc vəziyyətə qoyublar. Amma əslində sanksiya davası başlansa, ABŞ-ın cəmi bir neçə sanksiyası, mən əlbəttə ki, bu senarinin olmağını heç istəmirəm. Çünki Azərbaycan xalqı da buna görə əziyyət çəkər. Ona görə də biz ABŞ rəsmilərinə hər dəfə bunu deyirik fikrimizi. İndi də mən bunu təkrarlamaq istəyirəm. Biz istəmirik ki, dövlətə, dövlətin resurslarına sanksiyalar qoyulsun. Çünki bu əhalinin vəziyyətini daha da pisləşdirər. Ona görə də biz deyirik ki, sanksiyalar birbaşa insan hüquqlarının pozulmağına və represiyalara görə məsuliyyət daşıyan şəxslərə qoyulmalıdır. Amma istər şəxslərə, istər dövlət orqanlarına, istər dövlətin valyuta ehtiyatlarına ABŞ sanksiyaları Azərbaycan üçün dağıdıcı ola bilər. Yəni, ona görə də bütün ağlı başında olan yerli və beynəlxalq müşahidəçilər Azərbaycan hakimiyyətinin ABŞ-ı sanksiya ilə hədələməsini sadəcə gülərək keçirlər. Heç kim bunu ciddiyə almır və Azərbaycan hakimiyyəti özünü bu vəziyyətə salır. İndi isə onların öz daxili motivlərini təhlil edək ki, öz aləmlərində niyə görə bunu uğurlu gediş saymışdılar. Mən bu suala cavab verən zaman ilk cümlələrdə bunu ifadə elədim ki, deməli, ABŞ kongresmenlərinin dövlət katibi Blinkinə məktubunda həqiqətən də bir neçə doğru olmayan müddialar var. Bu, deməli, Qarabağla bağlıdır, Qarabağda güya etnik təmizləmənin olması ilə bağlıdır. Demək ki, bütün bu müddialara mən hələ bir həftə öncə bu, demək, müraciət yayılan kimi münasibət bildirmişdim və Azərbaycan hakimiyyətinə də bildirmişdim ki, siz beynəlxalq təşkilatların tələb elədiyi bütün Azərbaycanın xeyrinə olan və obyektiv olan müddiaları yerinə yetirin. Əgər hansısa müddialar Azərbaycanın dövlət maraqlarına ziddirsə, şərdirsə, əsassızdırsa, onu zaten biz də təsdiqləyirik. Məsələn, biz ilk gündən demişik ki, əslində Qarabağda ermənilərə qarşı etnik təmizləmə olmayıb, çünki həqiqət belədir. Biz hamımız şahid olmuşuq ki, bir neçə günün ərzində deməli, ermənilər kütləvi şəkildə hansısa bir daxili qərarla Qarabağı tərk elədilər və onların nə qovan var idi, nə onların əmlakını dağıdan vardı, nə onlara yolda hücum eləyən vardı. Hətta məsələn, yəqin bizim hörmətli izləyicilərimiz xatırlayırlar, kütləvi aksiyalarda, müxalifətin aksiyalarında şəhid analarını yerdə, asfaltın üstündə sürüyən Azərbaycan polisləri yolun qırağında durub Qarabağı tərk edən həmin o ermənilərə su təklif edirdilər. Başqa bir çətinlikləri olub-olmadığını soruşurdular. Yəni, nə qədər represiv olsa da Azərbaycan hakimiyyəti, bizə, Azərbaycanın bu köklü əhalisinə münasibətdə nə qədər qəddar olsa da, amma Qarabağdan erməni əhalini Azərbaycan hakimiyyəti qovmuyub. Bunu biz ilk gündən demişik, hər yerdə də deyirik. Ona görə də bu dünya tərəfindən də qəbul edilmir. Hətta ayrı-ayrı mətbuat orqanlarında, ayrı-ayrı
belə deyək, kongresmenlərin, parlament üzvlərinin açıqlamalarında erməni diasporasının, hökumətinin də yox, artıq hökumət bu dəftəri bağlayıb, erməni diasporasının təsiri ilə müəyyən açıqlamalar verilsə də bu dünya ictimai rəyinə də çevrilmir, heç bir qərara da çevrilmir. Çünki hamı şahid oldu ki, bu doğru deyil. Amma axı doğru olanlar həddindən artıq çoxdur. Baxın, istər həmin o kongresmenlərin məktubunda, istər Avropa Şurası Parlament Assambleyasındakı müzakirələrdə və qətnamələrdə, istər Avropa Parlamentinin qətnamələrində, Avropa Komissiyasının açıqlamalarında, dövlət katibinin, ABŞ dövlət katibinin dönə-dönə İlham Əliyevlə apardığı telefon danışıqlarında qarşıya qoyulmuş məsələlərin axı 90%-ı həqiqətdir. Yəni, tutaq ki, bu erməni separatizmi ilə bağlı olan müəyyən müddialar var, onu saxladıq kənara. Amma axı bu tələblərin 90%-ı, bəlkə də 99%-u birbaşa Azərbaycan xalqının köklü maraqları ilə bağlıdır axı. Onlar niyə görə həll olunmur? Sən əgər istəyirsənsə ki, Azərbaycana qarşı həqiqətən də obyektiv olmayan tələblər irəli sürülməsin, gerçəkdən də xalqını, dövlətini sevən hakimiyyət, əvvəla heç bu vəziyyətə gəlib çıxmaz ki, ondan bütün dünya tələb eləsin ki, öz xalqına hörmət elə, xalqının fundamental hüquqlarını yerinə yetir. La tutaq ki, əvvəl səhv eləyib, indi başa düşüb xalqın maraqlarını düşünürsə, nə etməlidir? Bütün o həqiqəti əks etdirən obyektiv tələbləri, Azərbaycan xalqının həyatını yaxşılaşdıracaq tələbləri yerinə yetirməlidir. O zaman deməli, həmin o erməni diasporasının alətinə çevrilmiş müəyyən kongresmenlər də daha da ciddi qəbul olunmazdı. Heç beynəlxalq belə deyək də zəmin olmazdı belə açıqlamalar üçün. Nəyə görə indi həmin o erməni lobbisinin təsirində olan kongresmenlər özlərini ifadə eləməyə imkan tapdılar? Baxın, deməli, Qarabağ, 2-ci Qarabağ savaşının başa çatmasından artıq 4 ilə yaxın vaxt keçir. Qarabağdan tamamilə ermənilərin çıxmasının 1 ildən artıq vaxt keçib. Nəyə görə o vaxt yox? Məsələn, 2-ci Qarabağ savaşındakı bu Qarabağın taleyi həll olunurdu. O zaman yox idi belə baskılar, indi var. Çünki Azərbaycan hakimiyyəti bütün hədləri aşaraq Azərbaycan xalqına divan tutur. Və hamı görür ki, Azərbaycan hakimiyyətinə deyiləcək çoxlu haqlı iradlar var. O haqlı iradların arasına erməni diasporası da, lobbisi də bir-iki öz tələbini salır. Azərbaycan hakimiyyəti götürüb siyasi məhbusları azad eləsə, nə tələb olur Azərbaycan hakimiyyətinə? Gəlin bir də birlikdə xatırlayaq. Siyasi məhbusların azad edilməsi, 300 nəfərdən artıq siyasi məhbusdan söhbət gedir. Mən hələ saxladım deməli o erməni 23 nəfər məhbusu. 319 nəfər Azərbaycanlı məhbusun azad edilməsini bütün dünya tələb edir. Niyə azad etmişsən? Azərbaycanlılara zülm etmək Azərbaycan hakimiyyətinin məqsədidir. Tələb edirlər ki, Azərbaycanda işgəncə aradan qalxsın. Bu saat Avropa Şurası ilə Azərbaycan hakimiyyətinin arasındakı ən böyük mübahisə predmetindən biri budur ki, Azərbaycan hakimiyyəti işgəncələr əleyhinə komitə ilə əməkdaşlıq etmir. 21-ci əsrdə öz xalqına qarşı işgəncə vermək imtiyazı uğrunda dava aparırsan bütün dünya ilə. Niyə görə? Niyə görə Azərbaycanlılara işgəncə verməlisiniz? Bunları da qaldırmalısan. Azərbaycan hakimiyyətindən nə tələb olunur? Tələb olunur ki, ölkədə həqiqəti deyə, korrupsiyanı araşdıran, müxtəlif fikirliyi təbliğ edən jurnalistlərə divan tutma, media azad olsun. Nəyə görə Azərbaycan mediyası azad olmamalıdır? Burada bu erməni diasporası ilə, Ermənistanla olan münaqişə ilə hansısa bir əlaqə varmı? Sən öz ölkənin mətbuatını məhv edirsən və bütün dünya tələb edir ki, sənin ölkəndə mətbuat azadlığı olsun. Yerinə yetir. Bütün dünya səndən tələb edir ki, sərbəst toplaşma azadlığını təmin elə. Kimin üçün? Azərbaycanlılar üçün. Artıq Azərbaycanda erməni yaşamır ki. Biz Azərbaycanlılar üçün sərbəst toplaşma azadlığını təmin elə. Dünya bunu səndən tələb edir. Buyur, təmin elə. Bunun ermənilərlə, Ermənistanla münaqişəyə nə dəxil var? Nə tələb edirlər səndən? Tələb edirlər ki, ölkədə siyasi partiyalara qarşı divan tutursan. Dayandır onu. Siyasi partiyalar haqqında qanunu Venesiya Komissiyasının tələblərinə uyğun olaraq dəyiş. Tələb edirlər ki, mətbuat haqqında qanunu Venesiya Komissiyasının tələblərinə uyğun olaraq dəyiş. Tələb edirlər ki, səndən qeyri-hökumət təşkilatları haqqında qanunu dəyiş, onu Avropa standartlarına uyğunlaşdır. Bunları səndən tələb edirlər. Tələb edirlər ki, seçki saxtakarlığına son qoy, ölkəndə demokratik seçki keçir nəhayət. Bütün dünya bunu səndən tələb edir. ATƏT bu barədə hesabatlarını yayır, Avropa Şurası hesabatını yayır, ABŞ, Avropa Birliyi, hamısı nə deyir?
Deyir ki, Azərbaycandakı seçkilər demokratik deyil, xalqın iradəsini ifadə eləmir. Bunu tələb edirlər səndən. Sonra nə tələb edirlər? Deyirlər ki, yetər artıq Azərbaycan xalqının sərvəti korrupsiya yoluyla dağıdıldı. Yalan mı deyirlər? Dağıdılmır mı? Bütün o hesabatlar göz qabağında deyil mi? Oğurlamayın Azərbaycan xalqının sərvətini. Bunu tələb edirlər sizdən. Bunların hamısını sən yerinə yetirir. Ondan sonra görün bu dünyada kim tapılacaq ki, həmin o erməni separatizminin mövqeyini ifadə edən gür səslə hansısa bəyanatlar verəcək, hansısa məktublar yazacaq. Məhz bu problemlər Azərbaycanda olduğu üçün və məhz bu problemlərin hamısı həqiqətən olduğu üçün Azərbaycan hakimiyyətinə qarşı ciddi beynəlxalq təzyiq var. Özdə bir qorun deyir ki, hamı qoşulub bu işə. Biraz əvvəl vurguladım. ATƏT də qoşulub artıq bu prosesə, BMT qoşulub bu prosesə, dünyanın bütün hüquq müdafiə təşkilatları və bütün nüfuzlu mediyası qoşulub artıq bu prosesə. Hamı deyir ki, Azərbaycan xalqına zülüm etməyin. Etməyin. Əgər bunu etməsəniz, o zaman Azərbaycana qarşı hansısa məkirli qüvvələrin, söhbət ilk növbədə o diasporanın təsirində olan qüvvələrdən gedir. Ermənistan özü artıq bunu hökumət mətbuatı da təsdiq edir. Bir mənalı şəkildə Rusiyadan aralanmaq, Azərbaycanla müharibəni bitirmək, Qarabağla bağlı mübahisəni sonlandırmaq, Türkiyə ilə barışmaq və Avropaya üst tutmaq xəttindədir. Yəni, Ermənistan tərəfindən bu xətt dəstəklənmir. Bunu rəsmən Azərbaycan hakimiyyətinin təmsilçiləri də təsdiqləyirlər. Deməli, o halda sadəcə qalır orada diasporaya bağlı olan müxtəlif lobby qrupları. Onları təşkilat eləmək üçün ölkədəki obyektiv problemlər öz həllini tapmalıdır. Və yerdə qalan həmin o, yenə də belə deyək də, o xəstə təfəkkürlə kimlərsə Azərbaycanın üzərinə gəlsələr, həmin o, məsələn, Qarabağdan güya etnik təmizləmə ilə bağlı, o zaman bizim Azərbaycan cəmiyyətinin səsimiz də gür çıxacaq, media azadlığı da olacaq, partiyalarda indiki kimi, məsələn, mənə 18 ildə pasport vermirlər, gedim mən bunu Brüsseldə, Vaşinqtonda danışaram ki, nə danışaram? Danışaram ki, etnik təmizləmə axtarırsa, etnik təmizləmə olub Ermənistanda, Azərbaycanlılara qarşı. Etnik təmizləmə olub Xocalıda. Nəinki etnik təmizləmə olub Xocalıda? Etnik təmizləmədən o tərəfə, soyqırım olub Xocalıda. Etnik təmizləmə olub bütün Qarabağın ətrafındakı, deməli, Qarabağın içindəki Azərbaycanlı yaşayış məntəqələrində və Qarabağın ətrafındakı Azərbaycan rayonlarında. Ermənistan o əraziləri işğal edəndə bir nəfər Azərbaycanlı qalıb orada, hansını ki əsir eləməsinlər, ya güllələməsinlər. Bunu biz hamımız toplum olaraq deyərik. Və zaten bu söhbət bitir, əziz həmvətənlər. Artıq Qarabağ münaqişəsinin bitməsinə, ona nöqtə qoyulmasına bütün dünyada bir konsensus var. Heç fərqi yoxdur. Azərbaycan hakimiyyətinin gecə-gündüz öz aləmində intriqa içində olduğu, hətta Fransada bu işin artıq bitdiyini qəbul edir. ABŞ dünəndən bunu qəbul edir. Avropa Birliyi bunu bir mənalı şəkildə qəbul edir. Bu saat bu münaqişənin davam etməsinə kim çalışır? Rusiya çalışır. Rusiya kimdir? Azərbaycan hakimiyyətinin müttəfiqi. Baxın, iki nəşin arasında Azərbaycan hakimiyyətindən tələb edirlər ki, Xankəndində konsulluq açılsın. Konsulluq səfirlik deyil də. Konsulluq bilirsiniz ki, həmin o ölkə vətəndaşlarına xidmət eləməlidir. Konsul xidmətləri həyata keçirməlidir. Xankəndində Rusiya vətəndaşı mı var, erməni mi var? Nəyə görə Rusiya, İlham Əliyevin müttəfiqi, Putinin hökuməti israrla tələb edir ki, Xankəndində gəlib mən konsulluq açacaq. Nəyə görə məhz Rusiya tərəfindən dəstəklənən Ermənistandakı qüvvələr revanşistdirlər? Onların hamısı tələb edirlər ki, Azərbaycanla yeni bir savaşa hazırlıq etməlidir. İndi gördünüzmü, kimdir bu müharibənin bitməsinə əngəl olan? Rusiyadır. Rusiyanın Ermənistanda və Azərbaycandakı 5-ci kolonlarıdır. Onlardan başqa bütün dünya qəbul edir ki, bu münaqişə, bu müharibə bitməlidir. Mən bir məsələni də yada salmaq istəyirəm. Azərbaycan hakimiyyəti üçün onsuz da nə qədər argument deyirsən deyil, amma mən ictimai fikrin nəzərinə çatdırmaq istəyirəm bunu. Cəmi 2 il öncə Valdayda Azərbaycan hakimiyyətinin əziz xələf müttəfiqi Putin erməni xalqına müraciət edirdi ki, baxın, Vaşinqton planı qəbul edilir Qarabağla bağlı. Vaşinqton planına görə Qarabağ Azərbaycanın tərkib hissəsi kimi qalır. Unutdunuz siz bu söhbəti. Cəmi 2 il keçib bunun üstündən. Yəni cəmi 2 il bundan öncə hələ Putinin ümidi var idi ki, bu müharibəni dondurub saxlamaq olacaq. Və erməni xalqına müraciət edirdi ki, Paşinyana imkan verməyin ki, Vaşinqton planını adını da qoyubur. Biz deməmişik buna Vaşinqton planı. Bu Putinin ifadəsidir. Qarabağla bağlı Vaşinqton planı keçsə,
O zaman deməli Qarabağ Azərbaycanın suveren ərazisi kimi təsdiqlənəcək. Məhz həmin o Vaşinqton planı ilə, həmin o Brüsselin təzyiqləri ilə Ermənistan qəbul edib Azərbaycanın ərazi bütövlüyünü indiki mərhələyə gəlib çıxmamışıq. Baxın, bizim o böyük hərbi qələbələrdən sonra 2020-ci ilin noyabrın 9-undakı atəşkəsdən sonra Azərbaycanın ərazi bütövlüyü təmin olunmuşdursa, xeyr, Putin dönə-dönə dedi ki, o zaman bizim centlemen razılaşmamız olmuşdu ki, Qarabağın statusu qaldı qeyri-müəyyən müddətə. Nə deməkdir qeyri-müəyyən müddətə qaldı? Yəni, nə zamansa qayıdılacaq bu mövzuya. Yalnız Avropa Birliyinin və ABŞ-ın təzyiqləri ilə bu müharibənin bitirilməsi istiqamətində Ermənistana təzyiq oldu. Paşinyan biraz özünə gələndən sonra cəsarət elədi. Rusiyaya qarşı mövqe qoydu və Azərbaycanın ərazi bütövlüyünü tanıdı. Nə zaman tanıdı? 2022-ci ilin oktyabrın 7-sində Praga sammitində Avropa Birliyinin. Avropa Birliyinin Praga sammitində bunu bəyan elədi. Və bununla da bir yeni dönəm başlandı. Artıq hamı başa düşdü ki, Ermənistanın hökumətinin Azərbaycana artıq heç bir ərazi iddiası yoxdursa, o zamana qədər hələ də bu münaqişəni davam elətdirməyə ümidi olanlar var idi. Məhz Ermənistan tərəfindən bu iddialardan vaz keçiləndən sonra məsələ başladı artıq sülh sazişi istiqamətində getməyə. Bunu nəyə görə mən deyirəm? İndi burada bu qəhrəmanlar peyda olub dırnaq arası. Demə, ABŞ-dan Azərbaycanın ərazi bütövlüyünü öz aləmlərində qoruyurlar. ABŞ özü Azərbaycanın ərazi bütövlüyünün təsdiqlənməsinin əsas memarlarından biri olub. Bu başqa məsələ ki, Azərbaycan hakimiyyəti çox təəssüf ki, öz kürsü maraqlarına görə bugün dünyaya qarşı imperiya savaşı aparan, işğalçılıq savaşı aparan, bu ilk baxışda Ukraynaya qarşı görünür, amma əslində bu dünyaya qarşı olan bir savaşdır. Rusiyanın yanındadır. Və indi bir tərəfdən sən olacaqsan işğalçı Rusiyanın yanında, o biri tərəfdən də öz xalqına divan tutacaqsan və sənə üstəlik də heç bir tənqid gəlməyəcək, belə şeylər olmur. Ona görə də istəyirsənsə ki, tənqidlər olmasın, istəyirsənsə ki, Azərbaycan Dünya Birliyinin hörmətli bir üzvü olsun, ilk növbədə Azərbaycan xalqının fundamental hüquqları ilə bağlı məsələni həll edəcəksən, sülh sazişi ilə bağlı məsələləri uzatmayacaqsan və Rusiyanın batan gəmisində yer almayacaqsan.